otaqda oturduq, heyət məlum deyildi, fikirləşirdik kim bıraxarlar oyuna, kim bıraxmazlar. Bir də gözümüzü açdıq ki, səhər saat 5 idi, yoxsa neçə idi, yatmamış. У нас был совсем другой романтический футбол был. Həmin oyunda deyildi ki, elə bir adi bir oyunda çıxmışıq oynayırdı. Həmin oyunda da bizdə demək olar ki, hər şey alınırdı. Люди так любили футбол, ходили на футбол, болели очень хорошо. Amma elə bir oyunlar var ki, futbolçular onu dərk edir ki, burada ancaq və ancaq çıxıb meydançada bütün var gücünü qoymalısan. Həmin görüşdə dediyim kimi tarix yazdılar və çox görkəmli bir qələbə qazandılar. Veteriner oyundan qabaq, belə deyim, uşaqlarda komanda ümumiyyətlə abu-hava gərgin, sıx. Axşam vaxtları idi. Demək, bütün futbolçular yığışmışdıq bir otağa, mənim otağımda oturmuşdu. Yəni, olmasa bir 7-8 nəfər uşaqlar idi. Oturduq, elə səbahki oyunu fikirləşirdik. Fikirləşirdik ki, yəni, bu oyun nətəri qutaracaq, ilk oyundu. Elə bir iki gün qalmış idi, biz yığışdıq. Köhnə turist var idi. Səhərsi gün oyunu fikirləşirdik ki, kim əsas heyətdə oynayacaq, kim əsas heyətdə oynamayacaq. Yəni ki, o vaxt öz aramızda danışırdı. Heyət də məlum deyildi. Səhərə kimi də yatmadıq oyunçulardan, uşaqlardan. Yunis, mən, Tərlan, Samir. Otaqda oturduq, heyət məlum deyildi. Fikirləşirdik, kim bıraxarlar oyuna, kim bıraxmazlar. Bir də gözümüzü açdıq ki, səhər saat 5 idi, yoxsa neçə idi, yatmamış. Yəni belə hazırlaşdıq. Qazbek Tayyibin oyuna köhləməyi bizi elə çox danışmadı oyun haqqında. Oyun haqqında yəni tanıdığımız oyunçular bilirdi ki, nətər oynayırlar, nətər komandadırlar. Həm də ilk oyun olduğuna görə də məqlub olmaq istəmirdi evdə. Ən üstün cəhəti deyərdim ki, Qazbek Tayyibin futbolçular oyuna köhləməyidir. Qazbek Tayyibində çox böyük xidmətləri var idi. O komandanı vahid bir ailə kimi, vahid bir kollektiv kimi bir yerə toplaya bilmişdi. Это было такое время. Во-первых, великолепное время было, когда мы все стали свободны, когда у нас совсем жизнь повернулась совсем по-другому. И футбол у нас был совсем другой, романтический футбол был. Люди так любили футбол, ходили на футбол, болели очень хорошо. Большой спортивный бум был. Azərbaycan və İsveçrə komandalarının oyunu, əlbəttə, bu bizim futbolumuzda ən xoş xatirələr oyadan bir oyun olub. Во-первых, стадион полный был. На этой группе шел полный стадион. Мы как раз были, горели желанием обыграть. У нас было такое настроение, что даже если был бы сборная Бразилии, мы сборную Бразилии тоже выиграли. Вот такое было настроение в нашей команде. 94-cü ildə İsveçrə yığma komandası Amerika Birləşmiş Ştatlarına dünya çempionatında 4-cü yeri tutub gəlmişdilər. Ən güclü heyətlərindən biri idi. К нам в гости приехала команда, которая являлась участником чемпионата Европы по футболу. Onlar da belə televiziya vasitəsilə dünya çempionatında 94-cü ildə o oyunlarına baxırdıq. Yəni güclü heyətə malik idilər. В их составе были очень много хороших футболистов. Например, там играл такой футболист, как Сфорца, который входил, выступал за Милан, не то за Ювентус. Бегайдин Гитаре чемпионатын ойлады, Шапизайды Барусияда, Кубилай Түркілмаз, белі күжді футболшылары бар еді, яқшы футболшылары. Свечере командасы бұл группта Dünya чемпионатының финал мәрәсіне ән реал намзеттерді бірі сайылырды. Бірінші сәфер еді Азербайджанда ойнырдық, бірінші ойнымыз еді, біз оның қабақ. Oyunları Trabzon'da keçirdik, Türkiye'de keçirdik. Мы до того, как встречаться и выступать в чемпионате Европы, мы до этого играли со сборной Польши в Трабзоне, сыграли ничью, прекрасно играли. Avrupa чемпионатının seçme merhalesinde Bakı'da oyunları keçirmeye icazı vermirdiler. UEFA'nın taleplerine cevap vermirdi. Ona göre de haddini aldık. Bizi ne derdi? İstəhliydik ki, ha, birinci oyunu Azərbaycanda oynadığımıza görə azarkeşlərimiz gələcək, futbolu görəcək, neçə vaxtlar idi, milli komandanın oyunu görmürdü. Ona görə çox ciddi hazırlaşmışdıq. Bəlkə də bizi dəyərləndirməməyi, ilk dəfə oynamağımız idi.
oynanğa bax bildiyiniz kimi demişdilər ki 5 top vuracağıq. Bunu Azərbaycan Milli Yığma komandasını 5-0 hesab ilə məğlub edildi Azərbaycanda. Bəlkə saymaz yanalıq bir yaxınlaşdılar, saymadılar bizim komandanı elə bir önəmkəsi əhəmiyyət vermədilər bizə. Ona görə də cəzalandırıldılar. Komanda была такая дружба, было такое желание огромное. Həmən onda da bizdə demək olar ki, hər şey alınırdı. O vaxtda Avropada demək olar ki, heç kimin tanımadığı bizim futbolçularımız doğrudan da tarix yazdılar. Bu sözün əsl mənasında belə idi. Qolun vurulduğu məqam indiyə kimi mənim gözlərim qarşısındadır və düşünürəm ki, həmin məqamı heç vaxt unutmayacağım. Точно не могу вспомнить, от кого всё это начиналось, но начиналось это всё от обороны. Küç zərbəsi qaldırdılar bizim qapıya. Çıxıb çıxır qapıçımız. Yəni topu yumruğu ilə çıxardır, o da gəlir düşür bizim zərbə meydançamızda. Orada oyunçu deyəsən pas vermək istədi. Mən ayağımı qoydum, top elə bir mənim ayağımdan rikoşet düşdü Nazim Süleymanova. Nazim topu götürür, 3 nəfər də nəcis hücumda tuturuq onları. Tam Nazim Süleymanov взял немножко в сторону, обманул, взял под себя, отдал на этого на Юниса. Vidadidir Nazim, mən elə üçümüz də o vaxt nəfs oynayan futbolculardı. Ona görə də Nazimə topu verəndən sonra mən heç Nazimə baxmadım və hücuma qoşuldum ki, bildim ki, Nazim onu verəcək də, o pası verə bilər. Yunis Hüseyin orada mərkəz xətti keçərək cərimə meydançasına yaxınlaşdı. Yunis очень хорошо прошёл с левой стороны. Çoxdan da bir yerdə oynadığımıza görə çox gözəl bir-birimizi başa düşürdük Nazim və Yunis. Və Nazim o topu mənə verəndən sonra mən cərimə meydançasına yaxınlaşanda orada hiss etdim ki, gücüm tükənibdir. Yunis zamaknulsa, zaşitnik na nego poşol, on obmanul i məhki-məhki pas dal Vidadir Zayev. Elə bu zaman Vidadir Zayev cərimə meydançasında, yəni İsveçrəlilərin cərimə meydançasındakı boşluğa doğru şeydir. Amma həmin o epizodda mən onun üçün elə bir yaxşı allada bildim və gördüm ki, Vidadi açılır. Vidadin açılanda elə mən bir kasaniya Vidadiyə pas verdim. Vidadi, такой умный и хитрый, он носком так пробил мимо вратаря, что вратарь был не готов к этому мячу. Yunus'un da güzel ötürməsindən sonra elə gol yarandı, yəni 1-0-da qalib gəldi. Великолепные комбинации провели. Top cərimə meydançasına ötürülür. Jitkov yumruğu ilə topu geri qaytarır. Amma təhlükə hələ soğuşmayıb. Yalnız indi müdafiəçilərimiz topu ələ keçirirlər. Nazim Süleymanov. İndi futbolçularımız sürətlə irəli çıxmalıdırlar. Yunis Hüseynov sol cinahla irəliyir. Cərimə meydançasına daxil olur. Yunis Hüseynovun ötürdüyü topu qapıdan keçilir. Gol! Azərbaycan futbolçuları hesabı açırlar. 1-0. Bu epizodun təkrarına baxın. Yunis Hüseynov topu çox gözəl ötürdü. Marco Pascolo bu topu geri qaytarmaqda aciz idi. Topu mən də vura bilərdim, Nazim də, Yunis də. Şükür olsun ki, yaxşı alındı. Bir daha da həqiqətən də yaxşı udar vurdu və qolla nəticələndi. Amma bu qələbə bizə nəyin bahasına başa gəldi, bunu sözlə ifadə eləmək çox çətindir. Yəni ilk qələbə olduğuna görə bəlkə belə yadda qalan oldu. Ulu öndərin oyuna gəlməyi, ilk dəfə gəlməyi oyuna. Когда мы только начали играли, вдруг приехал Гейдар Алиевич. Ulu öndərimiz Heydər Əliyev. O vaxt təxminən oyunun 20-ci dəqiqəsində stadiona gəldi və bundan cəmi 6 dəqiqə sonra İsveçrə komandasının qapısına gol vuruldu. Забили гол, и такое получилось воодушевление, весь прям и народ, и Гейдар Алиевич, все такой довольный был. Ya, qismətdən də elə 1-0-da qalib gəldi. Yəni ilk dəfə gəlişi idi. Azərbaycanda o səviyyədə oyunun keçirilməsi ilk dəfə idi. İlk dəfə də öndərimizin oyuna gəlməyi və qalib gəlməyimiz. Ona namus üstə düşdüm, burada tarixi bir qəlibiyyət çevrildi. Вы представляете, какая у него аура, какая у него это? Он пришел, мы забили, и мы выиграли. Всегда говорю, что Гейдар Алиевич человек от Бога. Это наше все достояние. Həmin görüşdə həyəcan dolu anlar ölçüyə gəlmirdi. Hətta Azərbaycan komandasının qapısına 11 metrlik cərimə zərbəsi təyin olunanda belə mən özümü saxlaya bilməyib səsləndim ki, bu düzgün deyil. Polşalı hakim Richard Wojcik mənim fikrimcə ədalətsiz qərar vermişdi. Hakim 11 metrlik cərimə zərbəsi təyin edir. Türk Yılmaz yıxılır. Hakimin bu qərarı mübahisəli idi.
11 metrelik cərimə zərbəsi vurulacaq. Polşalı hakim Rişad Vojik bildirir ki, o qərarını dəyişməyəcək. Vilimi Adinol i vdruq iz niçivo sudiya pridumal penalti. На Ариф Асадов там чуть-чуть подтолкнул, и судья поставил пенальти. До сих пор перед глазами я вижу лицо Арифа Асадова, который, значит, не знал, что сказать, начал я ему кричать. Я хотя бы один фикер сөйледим, что эгер жер жүзүндө хак эдалет варса, бу 11 метрлик жериме зарбеси голла нәтижеленмемелиди. Это пришел, ударил. Наш уважаемый тур и промахнулся, не забил. И мы уверенно до конца проявили эту игру. Топ капнул янынан кечер. Эхсен Мурад Яхын, Эхсен. Herhalde hak adalet öz yerini tutur. Elbette bu 11 metrelik çerime zərbəsi oldukça şüpheliydi, mübahiseliydi ve görünür doğrudan da hak adalet öz sözünü burada da dedi. Ve bu görüş Azerbaycan futbolcularına doğrudan da GT futbolunda küçücük bir yer kazandırdı. После игры, когда кончили, я смотрел, мало того, что футболисты все ходили, обнимались, целовались, флаг взяли, пошли вокруг этого, весь народ сами друг другу обнимались. Sevincinden daha hamı tuturdu. Oyundan sonra da böyle bayrağı götürüp hamımızda hala böyle kaçırdı. Мы раздевалку не могли найти. Народ нас захватил, не пускал раздевалку даже. Схватили, целовали, все обнимали, кидали. Kazbek'te kim geldi, kucaklayıp öpüyor. Там молодец, это их тренер, я не помню его фамилию, он от всей души нас поздравил, сказал, что достойно выиграли, правильно выиграли, вы сильнее были сегодня нас, нам было еще 10 раз приятнее слышать все это. Нам теперь бы дня есть, где-то там нас. Репортажин сонунда мен беле бир фикир сөйледим ки, иннен беле Азербайджан адлы мемлекети Европада даха яхшы таныялар. Bundan sonra İsveçliler ve Dünya Şampiyonası'nın 3. seçme grubunda, Avrupa grubunda çıkış eden komandalar Azerbaycan adlı bir ülkeni daha yakından tanıyorlar. Первое всегда бывает очень сложно и прекрасно. Вот такие воспоминания остались от этой прекраснейшей игры, которой мы, значит, обрадовали всю нашу страну.